Hər vaxtınız xeyir olsun. İlk öncə sizdən çox xahiş edirəm ki, bu videomu görənlər mütləq şəkildə hal-hazırda valideyn olanlara göndərsinlər. Çünki bu videomda mən sizə çox balaca yaşlarından uşaqlar ingilis dilini necə öyrənə bilər, həmçinin də hal-hazırda nələri səhv edirik ki, istədiyimiz nəticəni ala bilmirik, o mövzuda danışacağım. Siz bilirsiniz ki, mən bura qədər saysız hesabsız ingilis dilini öyrənməsinə də barədə yola çəkmişəm. Və təbii ki, etiraf edirəm ki, bunların əksəriyyəti öyrələr üçün nəzərə tutulub. Lakin son zamanlar mənə çox sayılı xahişlər olur ki, balaca uşaqlara ingilis dilini necə öyrədək? Eyni şəkildə mi tətbiq etməliyik sizin digər videolarınızdakı kimi və s. Ona görə fikirləşdim ki, bu videonu məhz o insanlara sərf edin. İlk öncə demək istəyirəm ki, dil öyrənməsi prosesi bir digər videolarında dediyim ki, eyni şəkildə baş verir dostlar. Yəni, yaşdan asılı olmayaraq, bizim öyrətmə tərzimiz aşağı-yuxarı eyni olur. Hə, təbii ki, balaca uşaqlarda biz dərs ərzində daha çox dərsimizi oyun üslubunda qururuq, hər əşəkliliyə daha çox yer veririk. Dərslərimizi çox sürətli şəkildə yox, asta-asta qururuq ki, böyüklərdə bir qədər fərqdir. Amma lakin bu günləri nələri biz səhv edir? Mən özüm də həm müəllim kimi, həm bir mərkəz idarə edən kimi deyə bilərəm ki, çox təəssüf olsun ki, bu günləri biz balaca uşaqlar, çox balaca uşaqlardan söhbət edirəm. Mən məsələn 4 yaşından başlayaraq, ingilis dili keçəndə onlara qarşı çox tələbkar olur. Yəni, nə deməkdir? Çalışırıq ki, bizim balaca balalarımız bir ay içərisində, maksimum 2 ay içərisində bütün kitabı qutarsın və s. və s. və s. Amma dostlar, yəni bu şəkildə baş verməz. Yəni, onsuz da baş vermiş. Yəni, baxın bir, daha çox yəni məktəblərdə olan ingilis dili dərsləri. Təbii ki, bu sirr deyil ki, o dərslər daha çox yoğunlaşıb qramatik əzbərləməyə, söz əzbərləməyə. Balacalarımızı da o sözləri verir ki, əzbərləyirlər, bir problem yoxdur. Lakin diqqət edin, onların çoxunun dinləməsi demək olar ki, olmur. Danışıq bacarıqdan sizə heç danışmıram. Ona görə də biz ilk öncə dərsliklərimizi doğru seçməliyik. Və xüsusilə, necə ki, böyüklərdə, balacalara bir mənalı şəkildə, bu necə deyərlər, bu erkən yaş dövrünün qəti şəkildə nə onları oxumağa həvəsləndirin, nə də onları yazmağa həvəsləndirin, bunlara ehtiyac yoxdur. Biz xarici dildən danışırıq təbii ki. Yalnızca çoxlu-çoxlu dinləndirin var. Və məhz o dinləmələr, unutmayın ki, balaca uşaqların beyni bir ağ çağızı kimi. Mən dəfələrlə şahidi olmuşam İngiltərədə yaşadığım vaxtlardan. Orada məsələn ərəb uşaqları, balacalar bir il ərzində ingilis dilini necə öyrənirlər. Birisini necə öyrənirlər dostlar? Kursa da getmirlər. Onlar sadəcə bizim cizgi filmi dediyimiz filmlərə baxırlar. Və yalnız cizgi filmlərə baxmaqla bir ilin tamamında inanın ki, onların danışığı o gün gözəl olurdu. Yəni, mən onların bəzilərlə danışanda yəni, tələffüslərinə heyran qalırdı. Təbii ki, və bu film seçəndə, yəni cizgi filmi seçəndə biz çətindən seçmirik. Orada bugünləri, məsələn, ən populyarlarından sizə deyim, Netflix kino saytını yəqin ki, tanıyır. Yəni, Netflix-i almaq sizin cəmi ay ərzində maksimum 10 dolar civarında bir maliyyənizi alacaq. Amma onun içərisində saysız hesabsız. Mən gəlim ki, sizə bütün səviyyələr üzərində cizgi filmləri vardır. Məsələn, əgər uşağın yaşı 4-dürsə, o da elə cizgi filmi seçəcək ki, biz orada çoxlu sözlər, cümlələr yox, çoxlu hərəkətlilər olsun, amma xırda-xırda sözlərdə yanında olsun. Yəni, onu dinlədik, məsələn, oxşar 4, 5, 10 cizgi filminə, birinin sonunda 20 cizgi filminə baxdıqda, o uşaqda artıq bu ingilis dilindən də əlavə ingilis dilinə qarşı bir duyum formalaşacaq. Bu çox önəmli faktordur. Yəni, bəzi halda görürsünüz, yəni böyüklərdən gözəl misaldır. İnterviyyət səviyyəsinə çatır, söz bazası 5000, oxuyub tərcümə edir, yaza bilir, amma ingilisi dinləyəndə başa düşmür. Halbuki həmin teksti, oxuduğu tərcümə edilir teksti ingilisə verirsən, onun dilindən dinləyir, sanki ona yeni bir tekst çünkən. Niyə? Çünki duyum yoxdur, yalnızca əzbəriyə ayırlar. Balaca uşaqlarda isə kiçik yaşlarına bax, bu dediyim üslubda 4 yaşı varsa 20 dənə bu film verir. Bir il ərzində, qoyun, baxsın, dinləsin. Olan daha çox sözü əzbərləyərək onu başa düşməyəcələr. O, multfilmdə olan personajların, necə deyələr, emosiyaları, jestikaları, mimikaları, hərəkətliliyindən mənanı anlayacaqlar. Çünki biz öz ana dilimizdən öyrənmişik, düzdürmü?
Yani birdenbire hiç kim gelip size bu film izah edemiyor. Sonra da 5 yaşına geçende artık bir kadar seviyeni kaldıracaksınız. Dizgi filmler 6 yaş ikinde bir yetti yaşıyor. Ve her yerden yani bu prosesi devam ederseniz yani 10 yaşına kadar uşağınız mükemmel İngiliz bilgisi olacak. Yani bunu ben size zamanet veriyorum. Ona göre bu lazımsız şekilde kitap dağılınca kitap ezber etmek, gramatika tapşırma işletmek, söz ezber etmek, cümle burada niye danışabilmirsen diye baskı etmek uşaklara doğru değil. O nece danışsa, sözleri yan yana koymak, cümle kurmak anlayışına gelmiş. Gramatikanı da sözlerden ferdi şekilde ezberledim. Sonra al bununla bunu birleştir diye olmuşsun ki hatırlayın öz ana dilinizi böyle öğrenmemişsiniz. Yani uşak balacadır. Yani o analitik yolla neyse öğrenmenin taraftarı değil. Bunun hevesi de yok. O görerek, marak yaratarak, bu dizgi filmi ona göre diyelim. Yani. Şunu da demek, dizgi filmler. Marak olmalı, da oyuncaklar olmalı, da müzik olmalı, da personajlar maraklı olmalı. Ve ona baka baka meyananı benimsemelidir. Bir diğer videoda danışmışam. Dil, bu uşaklar için dil öğretilmemelidir. Bu uşaklar için dil benimsebilmelidir. Ve tabii ki zaman ve sebepler üzerinde. Ümit ederim ki bu video size çok faydalı oldu. Bu mevzuda ancak ben video çekilişlerimi de şekilde devam edeceğim. Her birinize uğurlar hazırlayacağım. Bugünlük bu kadar. Eyvallah.